Əlilliyi olan şəxslərə baxış iki növdür. Bir tipi baxış var, bir də sosial-ictimai baxış. İctimai baxışdan əvvəl başlayaq. Biz əlilliyi olan şəxslərə necə baxırıq? Onlar haqqında nə düşünür? Adətən belə düşünürlər. Əlilliyi olan şəxs də evdə otursun, heç bir işə getməsin, heç bir işlə məşğul olmasın, ancaq yataq rejimi və iynə dərmanını qəbul eləsin. Bu doğrudurmu? Bu düzgündürmü? Onlarda hansı psixoloji travmalar yaradır bu? Bir də tipi baxış var. Əlilliyi olan şəxs müalicəsini almalıdır vaxtı-vaxtında və ictimai işlə məşğul olmalıdır. Özünə uyğun, səlahiyyəti olan qədər işlə məşğul olmalıdır. Bəli, Azərbaycanda əlilliyi olan insanlara münasibət hər şeydən qabaq cəmiyyətdə əlilliyin nə dərəcədə dərk olunmasından başlayır. Əlillik insan həyatında əngəl ola bilməz. Məhz cəmiyyət həmin şəxslərlə birgə əlilliyin aşılmasına dəstək olmalıdır. Psixoloq Fərqanə Mehmanqızı ilə birgə bu vacib mövzuya işıq salmağa çalışırıq. Əlilliyi olan şəxslərin ictimai işlərlə məşğul olmaq haqqı var. Onlar da cəmiyyətdə bir yer tutmalıdır. Onların da öz mövqeyi olmalıdır. Amma cəmiyyətin bu kısıtlanmış fikri əlilliyi olan şəxslərdə bir psixoloji travma da yaradır. Onlar özlərini özgüvənsiz, cəmiyyətə yararsız hiss edirlər. Bu isə gələcəkdə suiciddiyə, depressiyaya, aqressiv depressiyaya və panik ataka gətirib çıxarda bilər. Müsahibim söhbət zamanı xüsusən əlilliyi olan uşaqlı ailələrə tövsiyələrini də bildirib. Çünki əlillərə dəstək ən əvvəl ailədən başlamalıdır. Əlilliyi olan şəxslər hər kəsin ailəsində ola bilər. Buna görə onları ittiham etmək, buna görə onları müəyyən bir yerə, bir məsafəyə qapatmaq olmaz. Bu doğru deyil. Bu ən azı vicdan baxımından, insanlıq baxımından doğru deyil. Və ailənin dəstəyi əlilliyi olan şəxslərə. Bəzi ailələr var ki, bu uşaqlara aiddir. Bəzi ailələr var ki, düşünürlər ki, əlilliyi olan uşaqdırsa, onda bu uşağın tərbiyəsində biraz daha başqa uşaqların tərbiyəsinə baxanda daha geniş, daha çox azadlıq vermək lazımdır. Xeyr, daha çox nazilə olmaq lazımdır. Xeyr, bu qəti belə deyil. Əlilliyi olan uşağınıza, övladınıza, yanınızdakı insanlara normal insanlar kimi davranın. Onların əlilliyi olduğunu onlara bildirməyin. Bu zaman onun doğrudan da tərbiyəsi doğru olacaq. Və siz bir dırnaq içində desək, el arasında desək, tərbiyəsiz uşaq yetişdirmiş olmayacaqsınız. Biz, hər şey bizim baxışımızdan asılıdır. Biz əgər övladımızın əlilliyi ilə bağlı özümüz utansaq cəmiyyətdən, özümüz özümüzü qınasaq və yaxud da uşağa hansı bir ikrah hissi ilə baxsaq, o zaman biz o uşağın yetişməsində o hissləri ona vermiş olacaq. Və yaxud da ki, bəzi ailələr var ki, mən layihələrdə o ailələrlə rastlaşmışam ki, ailə əlilliyi olan uşağı yük eləyir, başqa, o biri sağlam uşaqlarına yük eləyir. Bu doğru deyil. Bu, o uşağa qarşı bacı qardaşı tərəfindən ikrah hissi yaradır, nifrət yaradır. Bu və o biri sağlam uşaqlarda psixoloji alyansın pozulmasına gətirib çıxardır. Valideynə qarşı ikrah hissi yaradır. Bu doğru deyil, bu normal deyil. Bunu etməyin. Əlilliyi olan uşağınıza da o biri uşaqlarınız kimi eyni baxın və o biri uşaqlarınıza da əlilliyi olan uşağınız kimi eyni dərəcədə baxın və çalışın bacı qardaşa, qardaş bacıya yük olmasın. Bilirəm, deyəcək ki, siz dəsini eləyim. Bu suallarla da qarşılaşmışıq. Amma sən bu, sağlam uşağınıza, sən qardaşına baxmalısan, sən bacına baxmalısan deyə yük təlqin etməyin. Bu, onda gələcəkdə psixoloji travmalarına gətirəcək. Bilirəm, canınız yanır, bilirəm, ağrınız böyükdür. Amma bu demək deyil ki, o biri övladlarınızda psixoloji travmalar yaradasınız. Bunun kimi hadisələr, bunun kimi həyat hekayələri çoxdur. Hətta məktəbdən də azad edirlər uşaqlarını ki, evdə olan əlilliyi olan qardaşına və yaxud da bacısına baxsınlar. Bunu etməyin. Siz əsas düşünməlisiniz ki, sağlam şəxsiyyət, sağlam beyin verəsiniz cəmiyyətə. Və əgər sizin övladınız əlilliyindən istifadə edib sizi idarə etməyə çalışsa, bu sizin artıq mənfinizdir. Bir az da əlilliyi olan insanlarda özgüvən problemindən danışaq. Əlilliyi olan insanlar özgüvən problemini yaradan cəmiyyətdir. Cəmiyyətin ona baxışıdır. Və səy göstərməsi çox önəmlidir. Əlilliyi olan şəxslər unutmamalıdır. Hər şey öz əllərindədir. Əslində onların başqa insanlardan, yəni sağlam insanlardan fərqi heç də yoxdur. Sadəcə bir az daha artıq iradəli olmalıdırlar və özlərinə daha çox məsuliyyət götürməlidirlər. Onlar özlərinə necə baxdılar?
Bu çox önəmlidir. Əgər özlərinə yazıq kimi, özlərinə bir yerə qapatılmalı kimi baxsalar, cəmiyyət də ona baxacaq, elə baxacaq. Əgər əlilliyi olan şəxs öz güvənli, öz fikirlərini, öz hüquqlarını sərbəst şəkildə cəmiyyətdə deyə bilsə, sərbəst şəkildə öz fikrini, azadlığını bürüzə verə bilsə, o zaman inanın ki, hər kəs cəmiyyətdə o insana elə yanaşacaq. Bir də əlilliyi olan şəxslərdə əgər öz güvən problemi varsa, əlilliyini tez-tez önə çıxardır. Bunu etməməlidirlər. Bunu etdikləri zaman ətrafdan əks fikir alırlar. Bu isə heç də yaxşı bir psixoloji alyans yaratmır. Mütləq müalicələrə getməlidirlər, bədən terapiyalarına məşğul olmalıdırlar, bədən tərbiyəsi dərslərinə getməlidirlər. Bu onların həm ruh yüksəkliklərini, həm cəmiyyətə faydalı olmaqlarını, həm də ilk növbədə özlərinə faydalı olduğunu göstərməlidirlər. Həm də ailədə bir mövqələri olduğunu, nəinki ailəyə, özlərinə də sübut etmiş olarlar. Thank you.